Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet etmeyi tövsiye ederim. Neçə gündür deyirik, neçə cümədir, deyirik Allahı yad elə, Allahı yada sal. Bu sənin xoşbəxtliyindir. Bu mənəvi mövzu deyil, praktiki mövzudur, həyati mövzudur. Nədən başlayaq? Nədən başlayaq? Allahın dostlarını yad eləməkdən. Aşağıdan başlayıb yuxarı getmək. Daha asandan başla, pillə-pillə yuxarı get. Çünki Allahın zatını düşünmək mümkün deyil. Allah'ın təzahürləri var insanlar içində. O təzahürlər vasitəsilə Allah'ı yada sal. Allah'ın necə tanımaq olar? Sifətləri ilə. Sifətlərindən biri nədir? Məhəbbət, mərhəmət. O mərhəməti harda görürük? Təzahür edir. O təzahürləri ilə tanı. Ona görə Peyğəmbər Allah'ın eşqindən danışanda, məhəbbətindən danışanda ananı misal çəkir. Anada görsənir də sən hiss eləyə bilirsən. Başa düşürsən, sən insansan axı. Allah mücərrəd anlayışdır, qeyri-maddidir. Sən onu hiss edə bilmirsən birbaşa. Gətirir, o anada təzahüründən danışır, deyir, gedindi yuxarı. Deyir, bu zərrəsidir, amma sənə aydın hissdir axı. Sən də o insansan, ana da insandır. Sən onu hiss edə bilirsən. Allahın bütün sifətləri özünü ən rahat harda göstərir, ən çox şiddətli şəkildə harda göstərir? Allahın ən böyük ayələrində, ən böyük nişanələrində. Onlar kimdir? Allahın ən böyük ayələri Peyğəmbər və Əhl-i Beytdir. Bu ayələrə diqqət kəsiləndə adamı aparır göyə, uca məqamlara aparır, kiçik dünyadan ayırır. Allahın ayələri nədir? Ayətullah. Ayətullah bizdə alimlərə deyilir. Ayətullah hər bir şeydir. Allah deyir, dağ ayətullahdır, Allahın ayəsidir. Nə bilim mən, bulaq ayətullahdır, ulduz ayətullahdır, ayətullah da Allahın ayələridir. Yaxşıdır bunlara diqqət eləmək. Quran deyir, yətəfəkkərunə fi xəlqis səmavat vəl ərz. Göylərə, yerə bax, düşün. Amma adamlar var, neynirlər? Adamlar var ki, ən böyük ayələri qoyub kənara, elə aynan ulduzdan tohid sübut eləyir. Görmüşük də bu filmlər filanlar. Heç adama yapışmır da. Xanım Zəhranı qoy kənara, ulduzdan danır. Ulduza nur verən budur. Hədis buyurur ki, göyün əhlinin ulduzu budur. Allahın ayəsi budur. Allahın ən böyük ayəsi budur. Və sən bu nişanələrə diqqət edəndə elə Allahın özünə diqqət edirsən. Elə Allahın zikridir bu. Həl əleyhissalam nə buyurur? Buyurur ki, Ənə ayətullahül kubra, mən Allahın böyük ayəsiyəm. Peyğəmbər Allahın ən böyük ayəsidir. Ən böyük nişanəsidir. Peyğəmbərin mövludu keçdi deyə onun əzəmətli vücuduna işarə eləmək istəyirəm. Biz niyə bu qədər Əl-Əleyhissalamdan yapışırıq? Əl-Əleyhissalamı tanıyırsan, tanıyırsan, deyirsən, ilahi nə böyük varlıqdır. Sonra Əl-Əleyhissalama qulaq asan, deyir, məni o böyüdüb, Peyğəmbər, o ədəbləndirib. Sənə aşağıdan yuxarıya getmək üçün yoldur bu. Ənə mədinətül ilm və aliyyum babuha, mən elmin şəhəriyəm, əli onun qapısıdır. Bu mərifəti aşağıdan başda. Heç Əl-Əleyhissalama da əstəfırla aşağı deməyə dilim gəlmir. O da bizim üçün əl çatmazdı. Amma Peyğəmbər nisbətində deyir ki, elə döyüş vəziyyətindəyir də, müharibə vəziyyətindəyir. İndi elə bu sözün lap yeridir. Əl-Əleyhissalam nə qədər şücayətlidir. Da bilirik də, da deməyə ehtiyac yoxdur. Da nə qədər şücayətlidir, Əlinin adı gələndə düşmən titrirdi. Əli bir qalanın fəthi haqqında hədislərə baxın, bir zərbəsi haqqında hədislərə baxın. Böyür-böyür gözündə Həzrət Əli. Sonra Həzrət Əli Əleyhissalam deyir ki, döyüşün ən qızğın vaxtında Peyğəmbərə pənah aparırdıq biz. Peyğəmbər bir sarsılmaz dağ kimi idi. Görün, o nə əzəmətdədir ki, bu əzəmətdə kişi deyir, biz ona sığınırdıq. Döyüşün ən gərgin məqamlarında. Biz imam deyəndə bunun üçün deyirik ki, bunlar bizim əlimizdən tutub Peyğəmbərə aparsınlar. O da Allaha aparsın. O mənada yox ki, da biz Peyğəmbərə çatdıq bunları ataq kənara, nəuzubillah, əstəğfurullah. Biz onların elə əlindən tutub Peyğəmbərlə bircə yol getməliyik. Bu bizim üçün yol getmə mexanizmidir, yoludur. Nə üçün Peyğəmbər hey dağlara çəkilirdi? Həm hey qalxırdı dağlara. Ona görə ki, ruh əzəmətlidir. Maddi dünyada da o əzəmətin ən böyük təcəssümü dağdır. Onun ruhu çəkib aparırdı onu uca yerlərə, uca məqamlara.
Hətta deyirlər, Əhl-i Beyt də sizin üçün bir qədər əl çatmazdı deyə onların ətrini verən alimlərdən yapışın. Onlar əl üzdən tutub aparsın. Bu bir pillə-pillədir. Sənə daha yaxın olan mərifətcə ki, insan Əhl-i Beytlə sənlər onda vasitə olsun. Onların vasitəsi ilə Əhl-i Beyt ətri verən alimlər. Bunlar vasitəsi ilə gedin Əhl-i Beytə tərəf. Onlardan da Peyğəmbərə tərəf. Ona görə deyir ki, salavat zikri odun üstünə su tökərsən, necə sönərsə günahlar elə söndürür. Salavat Əhl-i Beytin yad edilməsidir. Peyğəmbər buyurur, mən səllə aleyyə mərrətən, ləm yəbqa min zunubihi zərrətən. Deyir, kim bir dəfə mənə salavat desə, günahından zərrə də qalmaz. Hamısı yuyular. Bir salavata. Fikrin gücünə bax. Fikrin getdisə uca adama, sən artıq qopursan dünyadan və dünyanın sənin ruhuna vurduğu ləkələr avtomatik təmizlənir, tökülür yerə. Bir zikrin, bir salavatın təsiridir bu. Kim Peyğəmbərə deyib, Əhl-i Beytinə bir salavat göndərsə, Allah ona 1000 salavat göndərər və 1000 mələyin vasitəsilə. Və deyir o, Allah Peyğəmbərə salavat göndərəndə varlıq aləmində onun özünə salam göndərməyə heç nə qalmır. Bütün yer göy sənlə məşğul olur bir salavata görə. Salavat nədir? Fikrin böylərə yönəlməyi. Salavat budur. Sevgi ilə, şövqlə. Kim deyir bir gün və bir gecə 3 salavat zikr eləyə, məhəbbət və şövqlə. Allaha vacibdir ki, bütün həmin gün ərzində elədiyi bütün günahları bağışlasın. Çünki böyüyürsən, böyüyəndə artıq təmizlənirsən. Böyümək özü bəsdir ki, təmizlənəsən. Niyə görə salavat bu qədər dəyərlidir? Çünki içində təvazu var. Allahın zikrinin içində təkəbbür gizlənə bilir. Şeytan necə gizlətdi? Düşdüyücə aşağı təvazu daha çox alır. Ona görə deyir, imama da məhəbbəti necə imtihan elə? Deyir, səni qurban olum imama. İmama qurban olmanın mənası bilirsiniz nədir? Onu sevənlərin pisliklərinə dözmək. Onu da deyirəm ki, sən qurban ola bilir. Deyir, mən filan kişini sevirəm, filan kəsi. Amma filan kəslər heç, bu başqa, o başqa, yox. Sən onu sevirsən, onu sevənlərin də səhvinə, xətasına dözməyin, onu sevənləri bütün eyibləri ilə sevməyin şərtdir. Çünki bu təvazu halıdır insan ruhunda. Axırıncı hədisi deyim, sözümü tamamlayayım. Bir dəstə insan deyir, nurdan bir məqamda oturarlar qiyamətdə. Mələklər keçər baxar, deyər, bunlar peyğəmbərlərdir. Peyğəmbərlər keçər baxar, deyər ki, bunlar mələkdir. Bunlar nə nurani insanlardır. Peyğəmbərlər və mələklər, deyir, bunların nuraniyyətinə heyran qalar. Deyər ki, görəsən, bunlar nə əməl sahibidir. Onlar deyər ki, biz nə peyğəmbərik, nə mələk. Biz adi insanlarıq, adi insanlar. Nə əməl sahibisiz, deyir, heç biz elə vacib ibadətləri yerinə yetirərdik. Heç bir başqa xüsusi bir əməlimiz yox idi. Bəs nədir sizi bu nurani məqama çatdıran? Deyir, heç nə, Peyğəmbər və Əhl-i Beytinin adı yanımızda çəkiləndə biz gözümüzdən yaş gələrdi. Qəm yaşından söhbət getmirik, şövq göz yaşı. Ürəyimiz titriyərdi. Peyğəmbərim və Əhl-i Beytin, mənim yanımda Əli deyəndə ürəyim titriyərdi. Mənim yanımda Peyğəmbərin adı gələndə, Hüseynin adı gələndə, Fatimənin adı gələndə ürəyim titriyərdi. Bu göstəricidir. Göstəricidir. Göstəricidir, məqam göstəricisi. Peyğəmbərlər tanımır, mələklər tanımır. Deyib, bunlar fərqli varlıqlardır, fərqli canlılardır. Və bunu heç vaxt unutmayaq ki, çox fədakarlıq eləyiblər bu əziz insanlar ki, biz onları yadımıza salaq və onları yad eləməklə xoşbəxt olaq. Onların dərdi səri bizik. Xanım Zəhra soruşur, ya Rəsulallah, qiyamət günü harada sizi görüm atacan? Harada görüşəcək? Bir-bir sadalayır, danışmışam bu hədisi. Qızım, Kovsər hovuzunun yanında cənnət əhlinə suyla cənnət əhlini sirab elədiyim vaxt. Deyir, birdən orada görməsəm, deyir, qızım siratın üstündə
Siratın üstündə ümmətimin salamat keçməsini dua eləyən məqamda. Orada da görməsəm sayır, sayır, sayır. Axırda məni heyrətə gətirən budur. Qızım, orada da görməsən axır yerim cəhənnəmin yanıdır. Peyğəmbər hardan hara düşməlidir ki, cəhənnəmə tərəf getsin. Peyğəmbər Allahın yanındadır. Deyir, düşəcəm cəhənnəmin yanına, orada günahkarların əlindən tutub qurtarmaq üçün. Deməli, bu kişinin dərdi bizi, bizdən başqa bir şey deyil. İmam Zaman ağa deyir ki, elə bilirsiniz, biz sizi yaddan çıxardırıq. Biz sizi dua eləməsək, düşmənlərimiz sizi çoxdan məhv eləyərdilər. Xanım Fatimə Zəhra son nəfəsində, biz bu şeylərə inansaq çox yaxşı olar. Son nəfəsində əlini qaldırır, deyir, ilahi yetimlərimə və bu məzlum əliyə and verirəm ki, bizi sevənləri bağışla. Yəni necə bir ana, ata ancaq övladları ilə nəfəs alar, bundan 100 dəfə artıqdır. Çünki bəzən ana, ata da biz unudur, qiyamətdə də unudacaq. Amma bunlar bizə tərəf gələcəklər.